Növbəti 2 dənə bir qoyalım yazın. Bu Malik, bu da Həsən. Növbəti 2 dənə manqal hazırdır. Görürsən ikisi də qalıb ana. İkisi də qalıb. Manqalla bərabər kiməsə lazımdır. Çünki əsas şiş soruşurdular. Bir də ən əsasları göstərin. Bu da ət doğramaq üçündür. Qiymətləri digər videoda bir-bir ayrıca video çəkəcəm deyəcəm. Balta bir də maşa. Maşanın ağ rəngi də var. Bu qızılıdır. Sonra ən əsas bizdən soğuşdan və bir də alan məhsulları göstərirəm. Bıçaq. Bıçaq sırf kabablıqdır, yəni şişlik üçün. Şişi təmizləmək üçün, əti şişdən çıxartmaq üçün, bu qapağı açmaq üçün. Bu da bıçaqda kəsirsən. Bu öz yerində. Sacla maraqlanırlar. Sac da var, qiyməti üzərindədir 70 manat. Tökmə çuğundur. Buna görə yalan deyərəm, bu krokun içindədir. Hardasa bir yarım santı var. Bir də oda davamlı kərpiclər. Buna uyğun da manqal yığa bilirik. Yəni bu nə üçündür? Məsəl üçün odu qaladı, heç kömürə ehtiyac yoxdur. Bunun öz istiliyi kebabı bişirə bilir. Prosta buna ayrıca ölçüdə yığmalıyıq. Yəni kimsə istəsə sonradan qoymaq olmur. Ya kəsib doğrayıb qoymalısınız özünüz, o biraz baş ağrısıdır. Ona görə əvvəlcədən sifariş verəndə deyin ki, kərpiclə istəyirik, biz də elə sifariş verək. İndi növbəti videolarda qiymətləri deyəcəm bunlar bir-bir.